Rahmetullah Xarakəni, Kukçəni, sabıq imamları hamımız tanıyırız. Umurları uzun olsun, ancaq bimarları yaxşı biləsizlər. Bir gün Rahmetullah Xarakəmizəm həm Hafız-ı Quran, həm alim insan. Şu insanı huzurlar gelip bir təsvir etdi. Xarakə, şu, mən şu içib içib duramam, içməsəm duralmayım mən. Lekin heç kimə azar verməyim mən. Mənə şu içişim, qanaqı buladı bunu, qanaqı baxarası buladı. Heç kimə azar verməsəm, özümü pulumu alıp içsəm, oğurluq qımasam, paraxorluq qımasam, özümü halal pulumu o şu araq alıp içəmək, heç kimə zərər verməyim mən. Mən qanaq adam mənsə, siz yuvaşkını çoşqı ikənsiz deyənə gəldim. Şu hiç kimde azar vermediğin çocukken buladı da. Özüge yakadigen fatvanı topmakın geçe yuradigerler hem var. Min yapsız şunaki fitneçiler hem aramızdan topladı. Özüge makul keredigen fatvanı topladı da ki uşanından başkasını bilmeyemen deyip dururadı.